Allah verilen narsanı yaxşılıkı işlətçi şükürləyin. Nəmə verilənirsə, o da nəmə vermədi Xuda. Əgər sizə Xuda közlü verilənsən, kör qıyanda bana kemərsiniz isə. Xuda bana cinni qıyanda bana kemərsiniz isə. Yəni Xuda bizə nəmə ne ki verilən olsa, o o şey verilən narsası buna yamanlık kılıç üçün vermədən bizdir. Bana hazır içlərində həm ortaqlarını qarayanda işiz yaxşı yürüb, pülüz 3-4 son köp bala bulsayız, sizgə Allah püldü alıp təşkil qılıb, kibir qılıb, israf qılıb, köyde pül çatıyanı vermək Allah. Hani, qoşunsuzgə oradan verər mikin, yetimgə oradan verər mikin, sınıbdaşı varken bu, oradan verər mikin, halkı üçün nümiş qılərdi, bir, bizgə verməkən püldü sizgə verər.